Milyonlarla insan iman etməzdən əvvəl bir nəfər Allahın səsini eşitdi və onun dediklərinə imanla əməl etdi. İbrahim, öz yurdundan çıxıb sənə və nəslinə göstərəcəyim torpaqlara get. Mən sənə xeyir dua verəcəm və səndən böyük bir xalq törədəcəm. Sənin nəslini göydəki ulduzlar qədər çoxaldacam və yer üzərindəki bütün xalqlar sənin vasitənlə xeyir dua alacaq. Ey göylərdə olan atamız. Sara, Rəbb mənlə danışdı. Mənlə gedək. Lut, qardaş oğlu, bizlə gedək. İbrahim? Allah mənlə danışdı. O bizi yeni torpaqlara aparacaq. Bizim yaşamaq üçün yerimiz var. Həm də yaxşı yerdir. O bu şəhərdən kənarda uzaq bir diyarda. Uşaqlarımız üçün yer hazırlayıb. Axı sizin uşaqlarınız yoxdur. Heç vaxt olmayacaq da. Amma olacaq. Allah mənə vəd eləyib ki, nəslimi ulduzlar qədər artıracaq. Allah mənlə danışdı. O mənə söz verdi. Sara, mənə inan. Mənə inan. Hə, Lut, mənlə gedirsən? Tanrı bizi gözəl bir diyara aparacaq. Xeyr. Xeyr. Bu möcüzədir. Böyük bir xalqın atası olacağına inanan İbrahim, öz kiçik qəbiləsini götürüb Allahın ona vəd etdiyi diyara yollandı. Mən nə edə bilərəm? Başqa bütün ərazilər kiməsə məxsusdur. Yax, mənim ərazimdən çıx get. Lamuel! Eşitdin? Lamuel, bəsdir. Dayanın. Burax məni, burax. Bəsdir. Çıx get burdan. Çəkilin. Nə qədər dözmək olar? Sən qərarımızı İbrahimə deməlisən. Burada nə baş verir? Onun adamları bizim otlaq sahələrimizi zəbt eləmək istəyirdi. Allah bizə bu torpağı verib ki, gerek onu bölüşək. Gerek onda o bizə daha çox yer verəkdi. De ona. İbrahim, burada yer bizə kifayət eləmir. Biz sizə çox... Rəbb bizi darda qoymaz. Ona inanın. Görmədiyimiz Allaha inanaq, hə? Biz gərək sizdən ayrılıq. Xeyr. Biz birlikdə olmalıyıq. Ac qalaq. Otlaq sahəsi üçün adamların bir-birini öldürməsinə baxaq. Əmi... Biz gedirik. Yaxşı, bəs hara gedirsiniz? Sodomun yaxınlığındakı yaşıl düzənliklərə. Sodom? Nə deyim, ehtiyatlı olun. İbrahimin övladı yox idi. Qardaş oğlu isə onun üçün oğul əvəzi idi. Mən öz ailəmi idarə eləyə bilmədiyim halda başqalarına necə rəhbərlik eləyə bilərəm?
Tez olun, ona kömək eləyin. Bu Lutun adamlarındandır. Cəld olun. Möhkəm ol. Məndən tut. Nə baş verib? Mən güclə canımı qutara bildim. Onlar sayca çox idi. Bəs Lut necə oldu? O sağdı. Amma onu əsir götürdülər. Ona kömək eləyin. Məndən tut. Bax belə. Gəl, gəl gedək. Belə. Onun qayğısına qalın. Bizim yaxşı döyüşən adamlarımız var. İbrahim, axı siz döyüşməyi bacarmırsınız. Onlara dedim, Allaha inansınlar. Lutu bizlə gəlməyə mən məcbur elədim. Onlar bizi tərk elədilər. Özlərinə yaşamaq üçün yeni yer seçib. Onlar bizim ailəmizdir. Biz onlara kömək eləməliyik. Allah qayğımıza qalar. O mənim arvadımdır. Buraxın onu. Yox. İbrahim, onlar sayca bizdən çoxdular. Buraxın onu. Ah, Lut. Ah, Lut. Onlar o qədər çox idilər ki, bizimsə sayımız çox az idi. Allah həqiqətdə bizləndir. İbrahim, biz Sadoma qayıdacağıq. Lut, biz bir yerdə olmalıyıq. Xeyr. Xeyr, əmi. Biz geri dönürük. Bizim gələcəyimiz ordadır. Gəlin gedək. İbrahim, gəl gedə içəri. Ulduzlar. İbrahim. Ulduzlar. Gör nə qədər ulduz var. İbrahim. Göydə ulduzlar saysız hesabsızdır. Sən bir onları say. Bizim yaradanımız ulduzları yaradıb və torpaqlarımızda məskunlaşmaq üçün
bizə böyük bir nəsil verəcək. O vəd eləyib ki, sənin övladın olacaq. Mənim övladım olmayacaq. Olacaq. Mənim üçün dünyaya uşaq gətirmək gecdir. Lakin sənin isə imkanın var. Bax o. Həcər. Qulluqçu. Yox. Yox, yox, yox. Yox. Bəli. Düz tut, İsmail. Sara, sən gördün? Mənim oğlum. Mənim oğlum, afərin. Mənim oğlum. Sənin oğlum. Ananla get. İbrahim. Ağalar, xoş gəlmisiniz. Xahiş eləyirəm. Gəlin mənim qonağım olun. Get su gətir. Qonaqlar üçün yemək hazırla. Oldu, ağa. Siz uzaqdan gəlirsiniz? Ha? Uzaqdan. İbrahim, bəs arvadın hardadır? Bax, oradadır. Gələn il Saranın bir oğlu olacaq. Sara.
Sən niyə görə güldün? Mən gülmədim. Axı sən güldün. Sənin oğlun doğulanda ona İsa adını qoyarsan. Mənası gülüş deməkdir. Qonaqpərvərliyinə görə minnətdarıq. Biz getməliyik. Mən sizi yola sala bilərəm. Siz hara gedirsiniz? Sadomun taleyini həll eləməyə. Sadom. Cəhənnəm ol burdan. Sadom, iyrənc günahlar şəhərinə çevrilib. Axı mənim qardaşım oğlu Lutorda yaşayır. Onun ailəsi var. Sadomun günahları olduqca böyük və dəhşətlidir. Sən bütün Sadom şəhərini məhv eləyəcəksən? Sən axı salih Allahsan. Məyər sən salih insanları günahkarlarla birgə məhv eləyəcəksən? Xahiş edirəm, bizə kömək elə. Bizə kömək elə. Bəs əgər Sadomda 50 salih insan olsa, sən onları günahkarlarla bir yerdə öldürəcəksən? Xahiş edirik, bizə kömək elə. Biz onları sınayacağıq. Əgər mənim mələklərim şəhərdə 50 salih insan taparsa, onda mən bütün şəhərdə yaşayanlara rəhm eləyəcəm. Tez olun, onları tapın. Onlar bu yoldan getdilər. Tez olun, cəld olun, getdi. Bizə kömək eləyin. Bəs əgər orada 30-20 salih insan olsa, onda necə? Sən onları məhv eləməzsən, elə deyil? Xahiş edirik. Bizi xilas elə. Gəlin gidək. Bəs Sadomda 10 salih insan olsa, sən onda onlara rəhm eləməzsən? Lut, sən neynirsən? Bu adamlar kimdir? Onlara kömək lazımdır. Mən sizin üçün əlimdən gələn eləyəcəm. Mən hətta 10 salih insan tapsam belə, bütün şəhərə rəhm eləyərəm. Bura gəlin. Çıxın bayrağa. Gəlin, gəlin. Axtarın. Hər yeri axtarın. Sən oranı yoxla. Onlar buradadır. Hə, hə. Qapını açın. Açın qapını. Açın qapını. Lut, o yalda elli adamları bizə verin. Açın qapını. Verin. Verin dedim. O adamlar mənim qonaqlarımdır. Onlar bizim. Onlardan əl çəkin. Onları bayra çıxar. Açın qapını. Çıxın bayra. Yox. Yox. Bəsdir. Kənara çəkilin. Buradan çıxmaq lazımdır. Görmürəm! Mən görmürəm! Bu nədir? Gözüm! Mən heç görmürəm! Allah sizi İbrahimə görə xilas eləyir. Cəld olun! Tələsin! Dayanın! Bax, budur onlar! Tutun onları!
Gəlin gedək. İmanın olsun, İbrahim. Təhlükə sovuşdu. Amma sizə burdan qaçmaq lazımdır. Şəhər məhv ediləcək. Geriyə dönüb günahlar şəhərinə baxmayın. Geriyə baxmayın, sizə deyirəm. Lut. Geriyə dönüb baxmayın. Yox. Lutun arvadı Allaha qulaq asmadı və o duz sütuna çevrildi. Lut və qızları dağlara qaçıb getdilər. Onlar bir daha İbrahimi görmədilər. Bir il sonra. Sara necədir? Hə? Necədir? Onun vəd elədiyi kim oldu? Da yeməyiniz. Götür yeməyini ye, İsmail. İsmail. Qaçaq, tez ol, gedək baxaq. Tez ol, qaçdıq. Hə, baxım. Atərin.
Sara, sənə nə olub? Həcər elə bilir ki, varisli İsaqa deyil, onun oğluna qalacaq. Sən nədən danışırsan? İbrahim bizim nəslimizdə birinci kim olacaq? Göylərdəki bütün ulduzlardan ən birincisi kim olacaq? Bizim oğlumuz? Yoxsa onun oğlu? Sara. İbrahim, İbrahim, sən qərar çıxar. Ana. Ya da Allah qərar çıxaracaq. Cəsarətli ol. Allah İbrahimə dedi ki, onlar sağ qalacaqlar. Və o, Həcər və İsmailı səhraya yola saldı. Əlvida, İsmail. Ah, mənim oğlum. Mənim oğlum. Sən böyüyəndə Allah səndən xeyir dualı böyük bir nəsil yaradacaq. Qoy sənin üçün səhər yeməyi hazırlayım, İsaq. Mübarizəli illər ərzində İbrahim başa düşdü ki, Allahın seçilmişi olmaq həm xeyir dua, həm də sınaqlardır. O, dəfələrlə öz imanını sübut etməli oldu. Qurban gətirim? Yox. Yox. Məyər mən öz imanımı sübut eləməmişəm? Yeməyini ye. Sənin öz uşaqların olanda istəyəcəksən ki, uşaqların yaxşı yesinlər. İbrahim? Nə olub? Allaha qurban lazımdır. Oğlum, gəl mənlə gedək. Okay.
Ata, bizim odunumuz var. Bəs quzu hanı? Qurbanı Allah özü təmin eləyəcək oğlum. İbrahim özü ilə quzu götürdü. Xeyr, xanım. Odunları gətir. Ata, sən nə inirsən? Ata, axı məni ağrıdır. İsaq, sən Allaha etibar eləməlisən. Bağışla məni. Xahiş eləyirəm. İbrahim! Qurbanlıq quzu. Oğlum. Mənim oğlum. İbrahim sonuncu sınağa tab gətirdi. O, Allahın xalqının atası olacaqdı. İsaq isə onun nəslini davam etdirəcəkdi. İsaqın oğlu Yaqub doğulacaqdı və Allah onun adını dəyişib İsrail adlandıracaqdı. Allah İbrahimə verdiyi nəslin göydəki ulduzlar qədər çox olacaq vədini həyata keçirəcəkdi.